Azərbaycanda turistlərin daha rahat istirahəti və səyahəti üçün müvafiq davranış qaydalarını əhatə edən turizmə qoşul az saytı sosial mediada rəqəmsal bannerlər vasitəsilə təbliğ olunacaq. Sosial media istifadəçiləri rəqəmsal bannerlər vasitəsilə sayta keçid edəcək və burada nümayiş olunacaq 5 mühüm davranış qaydası ilə tanış olacaqlar. Bu qaydalar sırasında gülümsəmək, ehtiyac yarandıqda yardım etmək, ətrafı zibilləməmək, müxtəlif mədəniyyətlərə tolerant olmaq və milli, cinsi və digər göstəricilərdən asılı olmayaraq hər kəsə hörmətlə yanaşmaq kimi mühüm qaydalar illüstrasiyalar şəklində çatdırılacaq. Layihənin məqsədi yerli insanların turistlərlə münasibətlərinin müxtəlif istiqamətlər üzrə təkmilləşdirilməsi, bununla da turistlərin ölkəmizdən məmnun olma səviyyəsinin daha da artırılmasına nail olmaqda. Layihə BMT-nin Ümumdünya Turizm Təşkilatının 2019-cu il üçün seçdiyi Turizm və İşlər, hər kəs üçün parlaq gələcək mövzusu əsasında götürülərək ərsəyə gətirilib.